Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Bir insanın bu dünyada en büyük düçar olduğu musibetlerden biri de kalp sertliğine düçar olmasıdır. Malik ibn Dinar rahimahullah deyir ki Allah azze ve celle insana verdiği en büyük musibet, en büyük ceza bir insanın kalp sertliğine düçar olmasıdır. Seleflerden biri deyir ki bir insan kalp sertliğine dört hal baş verdiği zaman düçar olur. Dört hal baş verdiyse o insan kalp hastalığına, kalp sertliğine düçar olur. Birincisi, insan tox qarınla uzun süre yaşaması, yani insan acılık görmemesi. İkincisi, pis dostlarla oturup durması. Üçüncüsü, günahlarını unutması veyahut da tövbe etmediği günahları veyahut da günahlarında tövbeni təxirə salması. Dördüncüsü de uzun uzun arzulara kapanması. Eğer bu dört şeyden birine insan düçar olarsa veyahut da bu dördü bir insanda olarsa yine düçar olması kaçılmaz bir şeydir. Ona göre kimler kalplerinin Allah Azze ve Celle'nin istediği kalpten olmağını isteyirlerse bu alametlerden ve sebeplerden çekinmelidirler. İnsan karnı toxdur, daimi tox olduğu zaman acıların qadrini bilmez, kıymetini bilmez, onların çektikleri ağrıdan, acıdan bu insanın nesibi olmaz. Eğer insan pis dostlarla oturup durarsa, istersen insanı günaha sürtleyen, istersen insanı haktan azdıran, istersen insanın ahlakına təsir edən dostlar, hansısa olursa olsun, insan o pis dostlarla oturup durarsa, o insanın qəlbi her keçen gün daha da sertleşir. Üçüncüsü de insan günahlar etdiği zaman aslında günahlara yol vermesi ve günaha düştüğü zaman tövbeni təxirə salması, yani günahlarını unutması ve dördüncüsü de uzun uzun arzulara kapanması. Allah Azze ve Celle Kur'an-ı Kerim'de Bakara Suresinin 72. ayetinde kalp sertliğini kınayır. Beni İsrail'in, Yahudilerin hak onlara geldikten sonra, haktan ibret almayıp üz çevrenden sonra onların kalbinin daşa dönmesiyle Allah Azze ve Celle onları kınayır. Thumma qasat qulubukum min ba'di zalika fehiye kel hicara ev eşeddu qasva. Sizlere ayelerin beyan olduktan sonra, ibretlerin gösterildikten sonra, siz bundan üz çevirdikten sonra kalbiniz daşa döndü ve daştan daha sert oldu. Sahih Müslim'de hadis var. Hadisi İmam Amr'un Naqid, o da Kesir İbni Hişam'dan, Kesir İbni Hişam da Ca'far İbni Burkan'dan, Ca'far İbni Burkan da Yezid İbni Asam Rahimahullah'dan, Yezid İbni Asam Rahimahullah da Ebu Hureyre radıyallahu anhudan rivayet edir. Peygamber sallallahu aleyhi ve sellem buyurur: Allah Azze ve Celle sizlerin ne cisimlerine ne de sizlerin şekillerine bakmır. Allah Azze ve Celle sizlerin kalplerine ve amellerine bakır. Bir rivayette de gelir, o da hemen Sahih Müslim'dedir. Allah Azze ve Celle sizin cisimlerinize ve pullarınıza bakmır. Yani kimin bedeni iridir, kimi kısadır veyahut da kimin şekli, kimin görünüşü güzeldir, kiminki çirkindir. Allah Azze ve Celle'nin nəzər nöqtəsi bu deyil. Nə insanın boyu buxunu, nə insanın rəngliyi, gözəlliyi, çirkinliyi, Allah'ın nəzər nöqtəsi insanın qəlbi və insanın əməlləridir. Hədisin rəqəmi 2564 nömrəli hədisdir. Ona görə əziz qardaşlar, Allah'ın nəzər nöqtəsi olan bu qəlbi sərtlikdən insan qutarması lazımdır. Sərtlikdən, sərtliyə düçar olmaqdan xilas etməsi lazımdır. İnsanın qəlbi sertleştirse, kıldığı namazda asla insan
huşu hissetmez. Kur'an okuduğu zaman təsirlənməz. Və insan öz dostuna, ətrafındakı və müsəlmanlara qarşı pis zənnə qapanar. Və insan özünə sığışdırmaz kibirindən, başqasından nəsihət alsın. Və olunan nəsihətlərdə və tövsiyələrdən o insan faydalanmaz və ibrət almaz. Və insan elə bir hala gələr ki, qəlb sərtliyi ucbatından haqla batili seçə bilməz. Və insan elə bir dövrə gələr ki, hətta insan nə danışır, danışığında və əməlində məqsəd nədir, onları itirər. Bunların bu cür xəstəliklərə düçar olmağın əsas səbəbi bir insanın qəlb sərtliyinə düçar olmasıdır. Ətrafındakıları hiss etməməsidir. Qəlbindəki rəhmətin və insafın qəlbindən çıxardılmasıdır və müsəlmanların başına gələn müsibətlərdən təsirlənməməsidir. Allah Azza və Cəllədən gözəl adları ilə, uca sifətləri ilə diləyirəm ki, qəlblərimizi rəhmətlə, insafla doldursun. Qəlblərimizi sərtlənməkdən və sərtlik xəstəliyinə düçar olmaqdan qorusun. Və sallallahu və səlləm və barik alə nəbinə Muhammed.